Bu tip xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Salam dəyərli izləyicilər, bu videoda günün bürc yozumlarını təqdim edirik. Unutmayın ki, bürclər əyləncə və ümumi xarakter daşıyır. Hər bir insanın həyatı və qərarları fərdidir. İndi isə gəlin görək bugün bürcləri nələr gözləyir. Qoç bürcü üçün gün enerjili və məhsuldar başlayır. Ən vacib işləri günün ilk saatlarında görmək sizə üstünlük qazandıracaq. Ətrafınızdakı insanlar sizin sürətinizə uyğunlaşmaqda çətinlik çəkə bilərlər. Buna baxmayaraq müstəqil şəkildə gördüyünüz işlər uğurla nəticələnəcək. Bugün qazandığınız təcrübə gələcək planlarınız üçün dəyərli olacaq. Əgər uzun müddətli həyatınızda hansısa dəyişiklik etmək barədə düşünürsünüzsə, daxili hisslərinizə etibar edin. İntuisiyanız sizə doğru istiqaməti göstərə bilər. Yaxınlarınızdan dəstək almaq ehtimalı yüksəkdir. Planlarınızı onlarla bölüşmək sizi daha da ruhlandıra bilər. Buğa bürcü üçün gün gözlənilməz hadisələrlə yadda qala bilər. Hər şey planlaşdırdığınız kimi olmasa da nəticə etibarilə vəziyyəti öz xeyrinizə çevirmək imkanınız olacaq. Sakit qalmaq və dəyişikliklərə uyğunlaşmaq uğurun açarı olacaq. Günün ilk yarısında maraqlı görüşlər və yeni tanışlıqlar mümkündür. Romantik münasibətlərin başlaması ehtimalı da var. Günün ikinci yarısı isə ailə üzvləri və yaxın insanlarla səmimi söhbətlər üçün əlverişlidir. Əvvəlki inciklikləri aradan qaldırmaq üçün münasib vaxtda əkizlər üçün hərəkətli və maraqlı bir gün gözlənilir. Qarşınıza müxtəlif tapşırıqlar çıxacaq və siz bunların öhdəsindən yaradıcılıqla gələcəksiniz. Yeni ideyalar sınamaq və fərqli yanaşmalar tətbiq etmək sizə üstünlük verəcək. Şəxsi münasibətlər sahəsində müsbət dəyişikliklər mümkündür. Yeni tanışlıqlar xoş təəssürat yaradacaq. Bəzi əkizlər üçün romantik hisslər güclənə bilər. Uzun müddətdir münasibətdə olanlar isə sevdikləri insanı xoş sürprizlə sevindirə bilərlər. Xərçəng bürcü üçün iş sahəsində müəyyən çətinliklər yarana bilər. Bəzi planlar gözlənilmədən dəyişə və ya gecikə bilər. Lakin səbirli olsanız bu vəziyyətdən uğurla çıxmağı bacaracaqsınız. Günün gedişində yeni məsuliyyətlər yarana bilər. Buna görə də vaxtınızı düzgün bölmək vacibdir. Yorğunluğun qarşısını almaq üçün istirahət etməyi də unutmayın. Şir bürcü üçün uğurlu və şanslı günlərdən biri ola bilər. Uzun müddətli həyata keçirmək istədiyiniz planları yenidən gündəmə gətirmək üçün münasib zamandır. Qarşınıza çıxacaq köməkçilər işinizi xeyli asanlaşdıra bilər. Yeni tanışlıqlar sizi sevindirəcək. İnsanlarla ünsiyyətiniz uğurlu olacaq. Romantik münasibətlər üçün də əlverişli enerjilər müşahidə olunur və xoş emosiyalar yaşaya bilərsiniz. Qız bürcü üçün günün əvvəlində xırda maniyalar yaransa da bunlar ümumi nəticəyə təsir etməyəcək. Qarşınıza qoyduğunuz məqsədlərə çatmaq üçün kifayət qədər güc və bacarığınız olacaq. Günün ikinci yarısında xoş xəbərlər almağınız mümkündür. Xüsusilə iş və hüquqi məsələlərlə bağlı müsbət yeniliklər sizi sevindirə bilər. Köhnə dostlardan gələn məsləhətlər də faydalı olacaq. Tərəzi bürcü üçün iş sahəsində müəyyən gecikmələr yaşana bilər. Sənədlərlə və rəsmi məsələlərlə məşğul olanlar daha diqqətli olmalıdırlar. Səbir və düzgün planlama problemlərin həllinə kömək edəcək. Həmkarlarla fikir ayrılıqları olsa da bunlar ciddi problemə çevrilməyəcək.